Hop, yeni video ilə hər kəsi salamlayıram. Bu günləri Robloxda ölkələrin bayraqlarını tapmağa çalışacağıq. Bildiyiniz kimi bayraq tapmaq bizim işimizdir. Yəni buradan hansına girək? Yəni buradan arxaya baxım görüm hansı. Bax, məncə bu asandır. Gəlin buna girək. Amerika doğrudur. Getdik. Bu məncə Çindir. Doğrudur. Siz təxminlərinizi yoruma yazın. Unutmayın. Burada saniyə də yoxdur. Videonu dayandıra da bilərsiniz, amma saniyə də yoxdur zaten. Rusiyada sonra bunu sonra arxamda görüm nə qədər ölkə var. Bu nə az ölkə var. Bu Hindistanda Hint yazıb. Sonra bu nə də Braziliyadır. Ha, bu Neymarın ölkəsidir. Fransa. Və gəldik bura. Bura girən nə verir bizə? Alsın nə verir bizə? Bayraqlar kazandım, rozeti verir. Amma prosta gəlin birinci bu birisinə gedək. Bu nədir belə burada? Roblox Plus çıxıb nəsə. Ha, bu deyəsən nə olmalı? Ukraynadır. Onsuz da Rusiya savaşından bilinir. Bax, benim arxasında. O nə uzundur ha. Gəlin tez gedək. Tez gedək dostlar. Baxın görün, bu Çindir. Bu Kanadadır. Nə də qalıb burada? Bu Avstraliyadır. Bu Amerika. Ya Amerika niyə iki dənə çıxır? Amerikadır. Bu da Amerikanın altındakıdır. Amma Meksika. Bu da pizza ölkəsidir. Onsuz da çıxmışdı orada. Bu da bayaq çıxmışdı. Bu nə də eyni şeyi gətirib qoydular bura. Ha, bu şeydir, nədir bu? Güney Kore. Fransada çıxmış. Bunda da bir dənə bayraqdan 500 dəfə çıxır. Arxada Rusiya da var ya. Axırıncı Rusiya var. Bu Polşadır, bu da Rusiyadır. Rusiya. Rusiya mı Rusiya? O nə qədər uzun yerlər var orada. Bir dənə gözləyin görüm. Liderlik tablosu. Baxaq, şöyle birinci stage'ə gəlmiş. 21 doğru, 21 21 ay nədir? Month yazılıb 21 ay. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bunlar rənglər. Bayraq testi bax. Braziliya. Sonra təxminlərinizi yazın. Amerika. Təxminlərinizi yazın. Və Hindistan. Yaponiya, bura bilirəm, narahat olma. Ha, iki dost müttəfiq ölkə. Güney Kore. Sonra İndoneziya. Tardı, yox, qalıb hələ. Filippinə bilən seçim də baxım görüm nə qədər qalıb. Oh my god, mən hara gedəcəm hələ bura? Argentina, Birləşmiş Krallıq, 31 dənə şey oldu, doğrumuz oldu. Sonra Meksika, Meksiko əyaləti, Rusiya Federasiyası, Fransa, İtalya, bakalım doğru, Ukrayna, 36 doğrumuz oldu. Almanya, mən Tayland demişdim, Almanya. Deyəsən bu sonuncu da, 2 dənə var orada. Bir dənə daha doğrusu. Ha, buradan Kanada 2-3 dəfə çıxdı, yəni çıxmasa olmaz. 39 düzümüz var. Buradan düz vermir ha bizə. 39 düz, 39 şeyimiz var. Birinci stage nədir yazıb burada görəsən? Geri dön get. Görüm bayraqlar qabaqda varmı, yoxmu? Bu arada hansını istəsəz gələn videoda buradan həmin buradan sınav şeyləri, bayraq testindən sonra həm meyvələr, rənglər, loqolar, heyvanlar ya sosial media şeyləri, nədir? Karakterlər də, yəni super qəhrəmanlar, yeyəcəklər, içəcəklər, Roblox oyunları falan. Oyunlar, başqa oyunlar yəni. Yəni hansını istəsəz, yəni yazarsınız, bunlardan oynayarıq. Oyunun adında gördüyünüz kimi burada da oyunun adı da. Bunu bir bahçeyi büyütün. Ha, doğrudur. Yəni bir dənə də bayrağa girək. Qoy görək. Ha, gəldi bura. Eyni şeydir yenə. Amerika. Niyə eyni şeydir? Təzə şey xəritəyə getmək olmur. Ha, nə yanlış? Hint. Hint okeanusu. Ha, bu Braziliya idi. Eyni yerdə deyəsən. Fransa ortadadır. Ha. Gördünüz dedim. Fransa ortadadır. 45 oldu. İndi etkinlik. Etkinlik nə vaxtadır? Skip gift dedim. Yox, görsənir. Bir dənə basım üstünə işim olmur. Ödül. Yəni gözləyəcəm ödüldən nə verir. Qrup deyil. Aldım ödülü. Oyunu bəyən deyir verim. Sonra görək burada söhbət modunu başımıraq. Nədir? Oyunlar biraz çox şeydir. Az şeylər var içində biraz. Sizə də yəqin elə gəldi, az şeylər var içində. Bu yenə bayraq, eyni bayraqlar deyil yenə. Bu nə eyni bayraq qoyublar, mənə maraqlıdır. Nəsə dostlar, videomuz bura kimi. İnşallah videomuzu bəyənərsiniz. Kanala abunə olun ki dostlar, 5000 az qalmışıq. Yəni tez 5000 olaq. Gələn videolarda görüşərik. Sağ olun, salamat qalın.